İki sahil qəzeti neftçilər gününə həsr olunmuş xüsusi buraxılış hazırlayıb. Xəzər dənizinin Azərbaycan sektorundakı neft yataqlarının birgə istismarına dair neft şirkətlərlə bağlanmış müqavilələrin son dərəcə böyük əhəmiyyəti var. İki sahil qəzetinin neftçilər gününə həsr olunmuş müasir müstəqil Azərbaycan dövlətinin qurucusu, neft strategiyasının müəllifi Ulu Öndər Heydər Əliyevin bu fikirlər ilə başlayan xüsusi buraxılışının növbəti səhifəsində ümummilli liderin bugünkü uğurlarımıza inam və əminliyi ifadə edən digər tezisi qeyd olunur. Əsrin müqaviləsi ilə qoyduğumuz təməl 21-ci əsrdə Azərbaycan xalqının inkişafı, firavan həyatı, müstəqil Azərbaycan dövlətinin suverenliyinin daha da möhkəmləndirilməsi üçün gözəl imkan yaradacaq. İnanıram ki, 21-ci əsr Azərbaycan dövləti üçün ən xoşbəxt dövr olacaq. Azərbaycan bu gün neft strategiyasının davamlı uğurlarını yaşayır. Xüsusi buraxılışın ikinci səhifəsində yer alan dövlətimizin başçısı İlham Əliyevin bu fikri Azərbaycanın iştirakçısı və təşəbbüsçüsü olduğu enerji layihələrinin uğurlu icrası nəticəsində dünyanın enerji təhlükəsizliyinin təminatında artan roluna, regional əməkdaşlıqdan beynəlxalq əməkdaşlığa doğru atılan addımlara işıq salır. 84 səhifəlik xüsusi buraxılış Azərbaycan neft-qaz sənayesinin 24 ildə keçdiyi inkişaf yolunu, Ulu Öndər Heydər Əliyevin müəllifi olduğu neft strategiyasının uğurla həyata keçirilməsinə davamlı töhfələr verən SOKAR-ın və onun strukturlarının gördüyü işləri əks etdirən maraqlı yazıları, rəngli şəkilləri və yüksək poliqrafik tərtibatı ilə diqqət çəkir. Neft strategiyasının uğurla həyata keçirilməsində neftçilərin əməyi dövlətimiz tərəfindən hər zaman yüksək dəyərləndirilib. Məhz Ulu Öndər Heydər Əliyevin 16 avqust 2001-ci il tarixli fərmanı ilə neftçilər gününün təsis edilməsi, hər il 20 sentyabr ərəfəsində neçə-neçə qabaqcıl neftçinin yüksək dövlət mükafatları ilə təltif edilməsi, cəmiyyətimizin avanqard qüvvəsi olan neftçilərin əməyinə verilən qiymətin onlara diqqətin bariz nümunəsidir. Xüsusi buraxılışda bu məqam da qeyd edilir ki, 1994-cü il sentyabrın 20-sində ümummilli lider Heydər Əliyevin qətiyyəti sayəsində Xəzər dənizinin Azərbaycana aid hissəsində yerləşən Azəri Çıraq Günəşli yataqlarının neft-qaz sərvətlərinin birgə işlənməsinə dair nüfuzlu xarici şirkətlərlə Azərbaycan Respublikası Dövlət Neft Şirkəti arasında imzalanan tarixə əsri müqaviləsi kimi daxil olan saziş Azərbaycanın dünya iqtisadi sisteminə inteqrasiyasında əhəmiyyətli rol oynadı. Xüsusi buraxılışın ana xəttini təşkil edən bu inkişaf fonunda keçmişə nəzər salmağa bir zərurət duyularaq yeni əsrin müqaviləsinə bugün iqtisadi və siyasi əhəmiyyəti beynəlxalq səviyyədə müzakirə olunan 2018-ci ilin may ayında Cənub Qaz Dəhlizinin iyun ayında onun əsas seqmentlərindən olan TANAP-ın istifadəyə verilməsinə yol açan əsas məqamlara diqqət yönəldilir. SOKAR-ın prezidenti, Milli Məclisin deputatı Rövnəq Abdullayevin, SOKAR öz inkişafının yeni mərhələsinə qədəm qoyur. Sərlövhəli yazısı dövlətimizin başçısı İlham Əliyevin bugün müstəqil Azərbaycan və bizim uğurlu neft-qaz siyasətimiz göstərir ki, ancaq müstəqillik şəraitində, müstəqillik dövründə Azərbaycan xalqı öz təbii ehtiyatlarından istifadə edə bilər. Ancaq müstəqillik dövründə Azərbaycan uğurla inkişaf edə bilər fikirləri ilə başlayır. Xüsusi buraxılışı vərəqlədikdə SOKAR-ın ayrı-ayrı sahələrdə tətbiq etdikləri yeniliklər, təcrübələr, qazandığı uğurlar ətraflı şəkildə ictimaiyyətə çatdırılır. Bu uğurlar fonunda əziz neftçilərimizi bayram münasibəti ilə təbrik edir, onlara bol-bol uğurlar arzulayır, Azərbaycanın davamlı inkişafına töhfələri davamlı olsun deyirik. Xüsusi buraxılışın son səhifəsində Ulu Öndər Heydər Əliyevin əksini tapan Azərbaycanın böyük neft və qaz sərvətlərinə malik olması bizim xalqımızın xoşbəxtliyidir və bugün üçün, xalqımızın yaxşı yaşaması üçün, ölkəmizin inkişaf etməsi üçün ən əsas amildir fikri məhz uğurlarımızın davamlılığının bələdçisi yeni-yeni hədəflərə doğru inamla addımlamağa əsasdır.